Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərim. Bu gün mən sizə gözəl bir ev təqdim edirəm. Ev yerləşir Sabunçu rayonu Savalan qəsəbəsində. Deməli, Zabrat Maşdağa yolunda gedir. Araz marketin arxasında, prestijli yerdə, yola yaxın ərazidə, 2 addımlığında Araz marketdir. Məktəb var burada yaxınlığında. Bağça, məktəb və marşrut. Bütün marşrutlar buradan keçir. Bakı busda keçir. 2.2 sot torpaq sahəsində inşa olunub. Həyətində sanitar qovşağı yerləşir. 4 otaqdan ibarətdir, podvallı. Sənəd evində torpağında kupçasıdır. İpotekaya da yararlıdır. Yolu qapısına kimi asfalt, evin arxa hissəsinə keçid mümkündür. Sənədləri də tam qaydasında. Qapısı da pultla idarə olunur. 2 dənə maşın rahatlıqla bu həyətə girər. Teraslı evdir. 4 otaqdan ibarətdir. Sağda deməli evin terasıdır. Kim alsa Allah xeyrin versin. Çox gözəl, səliqəli bir evdir. Remontuna söz ola bilməz. Polo, laminat, istilik sistemi kombidə quraşdırılıb. Burada da qəşəng bir dənə belə güzgü qoyulub xanımlar üçün. Sağda mətbəx yerləşir, xanımların sevdiyi yer. Terasa çıxışı. Mətbəx mebeldə hardasa bir 4000-lik mebeldir. Membranlı, bilənlər bilir. Qəşəng profillə yığılıb, səliqəli bir mebeldir, qalır satış zamanı. Qiymət 130 min manata deyilir, endirim olunacaq. Sağda bir dənə belə deski otaqdır. Solda evin qonaq otağıdır. Dairəvi qoşa daşla inşa olunub, istilik sistemi kombi, kombidə quraşdırılıb verilib. Yəni gir yaşa evdir. Hamam aksesuarı da quraşdırılıb. Sağda bir yataq otağı yerləşir. Ölçüləri normaldır və evin üçüncü yataq otağıdır. Sanitar qovşağı da evin içərisində yerləşir. Duş kabinasına kimi də quraşdırılıb. Sənəd kupça, qiymət 130 min manata deyilir. Endirim olunacaq səhifəmdən gələn alıcıya. Koridoru və maşallah belə terası var. Qəşəng, səliqəli, gözəl bir məhəllədə yerləşir. Kombi aparatın özü də quraşdırılıb. Sənəd kupça, qiymətdə də endirim olunacaq. Qiymət 130 min manata deyilir. Endirim olunacaq.